Bakının Binəqədi rayonunda çayxanada törədilən qətlin təfərrüatı məlum olub. Oktyabrın 17-sində səhər saatlarında Faiq Rüstəmov küçəsi Rəsulzadə qəsəbəsində 1958-ci il təvəllüdlü Sabir Ələkbərovun cəsədi tapılıb. İstintaq kişinin başından aldığı zərbələr nəticəsində beyin qanaxmasından öldüyünü müəyyənləşdirib, deyə Binəqədi rayon polis şöbəsindən UXAZ-a bildirilib. Binəqədi rayon polis idarəsinin əməliyyatçıları qətlin Ələkbərovun tapıldığı yerdən bir neçə metr məsafədə yerləşən çayxanada baş verdiyini müəyyənləşdirib. Belə ki, kişi çayxanada 1997-ci il təvəllüdlü Cövdət Abbasov adlı dostu ilə çay və spirtli içki içib. Söhbət əsnasında tərəflər arasında yaranan münaqişə nəticəsində Abbasov soldakı çayniki götürərək Ələkbərovun başına zərbələr endirib. O, daha sonra hadisə yerindən qaçıb. Qurban çayxanadan çıxıb və bir neçə metr irəlilədikdən sonra huşunu itirib. Mərhumun meydini səhər aşkar etmək mümkün olub. Bu müddət ərzində qohumlarından heç kim onu axtarmayıb. Faktla bağlı Binəqədi rayon prokurorluğunda Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 126.3-cü maddəsi ilə cinayət işi açılıb. Cövdət Abbasov tutulub. Saat 09:17-yə olan məlumat. Bakıda çay evində qətl hadisəsi baş verib. Reportun xəbərinə görə, hadisə ötən gün saat 20 radələrində paytaxtın Binəqədi rayonu ərazisində qeydə alınıb. Belə ki, rayonun Rəsulzadə qəsəbəsi Faiq Rüstəmov küçəsində yerləşən Bimay klinikasının qarşısındakı 2 mərtəbəli çay evinin 2-ci mərtəbəsində 1997-ci il təvəllüdlü Cövdət Abbasovla 1958-ci il təvəllüdlü Sabir Ələkbərov arasında mübahisə yaranıb. Daha sonra Abbasov Ələkbərovun baş nahiyəsinə çaydanla bir neçə zərbə endirib. Ələkbərov aldığı xəsarətlər nəticəsində ölüb. Faktla bağlı Binəqədi rayon prokurorluğunda Cinayət Məcəlləsinin 126.3-cü maddəsi ilə cinayət işi başlanıb. Abbasov şübhəli şəxs qismində saxlanılıb.